Acıga bu rayonunun Padar kəndi ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. UTV İnfonların bürosunun məlumatına görə 32BD290 dövlət nömrə nişanlı KAMAZ markalı avtomobil arxadan eyni yolda hərəkətdə olan 20BK838 dövlət nömrə nişanlı qoşqulu MAZ markalı avtomobilə çırpılıb. Gedirdim. O da gəldi. Dəydi bana, dağdan dəydi. İçəridə tünə yer dağıldı. Kabin kantında. Ehtimal var, yatıb yoxsa necə? Yatar da ama yedir. Yüksək sürətlə gəldi. Çağda rola idi. Pilbol gördü. Ad soyad. Cəlalov Arxan oğlu. Hadisə nəticəsində KAMAZ markalı avtomobilin sürücüsü yerindəcə ölüb. O, Gəncə sakini 1976-cı il təvəllüdlü Ağasiyev Fikrət Əvəzoğludur. Faktla bağlı araşdırma aparılır. Arif Balakişiyev, Ümid TV, Hacı Qarşı.